Mən fikrimcə, gənclərə dəstək olmaq lazımdır. Pul ayrılmalıdır, filmlər çəkilməlidir. Biz Amerika, Avropa kinolarına baxanda onlar olduğu kimi doğal mövzulara açıq verirlər. Və bunu qəbul edirik və yeyirik bunu. Amma özümüz nəsə sərbəst çəkəndə, olduğu kimi çəkəndə onu tənqid atəşinə tutub baltalayırıq ki, bizdə belə şey ola bilməz. Bizdə belə şey yoxdur, bizim kinolarımız belə olub. Hər dövrün öz formatı vardır. Bizim ağsaqqallarımız sənətkardırlar. Yetərincə möhtəşəm filmlərdə rol alıblar. Yaxşı rejissorların şanslarına. Şansları düşüb ki, yaxşı rejissorlar onları görüblər və onları çəkib tarixə həkk elətdiriblər möhtəşəm rollarına. Onlara çox sayqı ilə yanaşıram. Amma əgər heç bir dəstək göstərə bilmirlərsə bu əziyyət çəkən, çətinliklə oradan-buradan texnika tapıb, atışıb pul yığan, dost-tanışdan, sponsorların qapılarında əyilib üzülən gənclərdə bir dəstək göstərə bilmirlərsə, heç olmasa onları sındırmasınlar, onlara bir ruh versinlər. Və onlar bu günləri çəkdiyi ki, onlar adamın Allahı olar. Maraqlı çəkilir bugünkü filmlər. Gənclər nəsə etmək istəyirlər. Bizim onlardan xahişimiz bizə dəstək olmaqlardır. Dəstək ola bilmirlərsə, sussunlar, heç olmasa danışmasınlar ki, bizim üçün dəyərli olmağa davam etsinlər.